Ermənistan 20 ildir ki şimal-cənub nəqliyyat dəhlizi üzərində işləyir. Ortalıqda da bir şey yox. Nə şimal-cənub dəhlizi ola bilər? Oradan, o dağlardan, o Mehri dağlarından dəmir yolu çəkmək olar. Adam gəlir dəli olsun ki, pul qoysun. Bir neçə milyar. Öyle yaxşı tutar ki, kimsə bu pulu verdi. Sonra hara gedəcək? Ermənistan, sən dalansan, biz səni dalan elədik. Kim səni təcrid elədi? Biz. Enerji, nəqliyyat, elektroenergetika, təcrid eləmişdik biz onu.